Təbiətin unikal və maraqlı hadisəsi olan palçıq vulkanları dünyanın bir çox ölkəsində mövcuddur. Dünyada palçıq vulkanlarının sayına görə ilk pillədə qərarlaşan ölkəmiz bu gün həm də palçıq vulkanlarının klassik inkişaf regionu kimi tanınır. Turizm sektorunun inkişafının qarşıya qoyulan əsas prioritetlərdən biri olduğunu nəzərə alsaq, rahatlıqla qeyd edə bilərik ki, bugün bu sahədə aparılan islahatlar öz bəhrəsini verməkdə davam edir. Prezident İlham Əliyev Abşeron rayonunda inşa edilən Palçıq Vulkanları turizm kompleksinin açılışında iştirak etdi. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev yeni inşa edilən kompleks barədə dövlətimizin başçısına məlumat verdi. Palçıq Vulkanları turizm kompleksi ümumi sahəsi 12 hektar olan ərazidə tikilib. Burada işçi heyətin fəaliyyəti üçün nəzərdə tutulmuş, sahəsi 237,8 kvadrat metr olan inzibati bina inşa olunub. Yaradılan yeni turizm infrastrukturu yerli əhali, xüsusilə ətraf ərazilərdə məskunlaşmış insanlar üçün 60-dan çox yeni iş yerlərinin açılmasına imkan verib. Kompleksdə 643 kvadrat metr sahəni əhatə edən Turizm İnformasiya Mərkəzi turistlərin məlumatlandırılması və istiqamətləndirilməsi üçün nəzərdə tutulub. Bu mərkəz sərgi zal və emalatxana hissələrindən ibarətdir. Mərkəzdə palçıq vulkanlarının xüsusiyyətləri, təbii və müalicəvi özəllikləri haqqında maraqlı məlumatları əldə etmək, Palçıq vulkanının maketi ilə tanış olmaq mümkündür. Burada həmçinin Azərbaycanın hər yerindən toplanmış 80-ə yaxın nadir minerallar nümayiş etdirilir. Sərgidə mineral nümunələrinin adı, kimyəvi tərkibi və götürüldüyü yatağa dair məlumatlarla tanış olmaq mümkündür. Palçıq vulkanlarının səthə çıxardığı çuxurlardan müxtəlif minerallar yaranır. Bunlar rəngarəng, fərqli struktur və quruluşa malik təbiət əsərlərdir. Ümumilikdə eksponatlar ziyarətçilərə yerin tərkibi, geoloji prosesləri, çuxurların və mineralların əmələ gəlməsi haqqında məlumat verir. Emalatxanada isə duluzçuluq və neftdən rəsmlərin çəkilməsi üzrə master-klasslar təşkil ediləcək. Kompleks ərazisində 591 kvadrat metr sahədə 110 nəfərlik restoran da salınıb. Müasir dizayna malik restoranda möhtəşəm təbiət mənzərəsi fonunda ləzzətli təamların dadına baxmaq mümkündür. Thank you.
Prezident İlham Əliyevə məlumat verildi ki, Palçıq vulkanları turizm kompleksində Qılınc Palçıq vulkanını yaxından izləmək mümkündür. Bu vulkanlar bir sırada düzülmüş 8 sopqadan, yəni təpələrdən ibarətdir. Sopqa brekçiyası, yəni iri qrunt çuxurları böyük bir sahəni əhatə edərək şimal-şərqə qədər uzanan 2 zolaq əmələ gətirib. 20 hektar sahəyə yayılan brekçiyanın uzunluğu 300-500 metrdir. Bu zolaqların eni isə bəzi yerlərdə 50 metrə çatır. Ümumilikdə ölkəmizdəki vulkanların 60% aktiv sayılsa da, elmi mənbələrdə Qılınc vulkanının güclü püskürmələri barədə məlumata rast gəlinmir. Kompleks ərazisində turistlərin vulkanları izləməsi üçün uzunluğu 320 metr olan piyada yolu çəkilib. Ərazidə sahəsi 235 kvadrat metr olan panoramlı müşahidə nöqtəsi və bar meydançası da salınıb. Həmin meydançaya qalxmaqla hündürlükdə ətrafdakı palçıq vulkanlarını seyr etmək, maraqlı vaxt keçirmək mümkündür. Kompleksin təbiət tarixi sərgizalı 632 kvadrat metr sahəni əhatə edir. Burada eksponat qismində vəhşi heyvanlar və həşəratların qalıqları, skeletlərinin nümayişi həyata keçirilir. Sərgidə nümayiş etdirilən bütün heyvan skeletləri və canlılar orijinal eksponatlardır. Təbiət tarixi sərgisi zalında Berberovlar ailəsinin 1970-ci illərdə Bakıda saxladığı Şir, King 2 və Puma'nın skeletləri, həmçinin vaxtilə Abşeron yarımadası ərazisində yaşamış və paleontoloji eksponat kimi bəzi orijinal skelet hissələri saxlanmaqla bərpa edilən Binəqədə kərkədanının skeleti nümayiş etdirilir. Kvadrat metrə qədər sahəsi olan sərgi zalında Azərbaycan və dünya faunasına aid 98 heyvan skeleti, 870 müxtəlif növ qurdulmuş həşərat, formalin məhlulunda nümayiş etdirilən 57 canlı, bir sıra sürünən və suda quruda yaşayan heyvanlar, həmçinin paleontoloji eksponatlar nümayiş etdirilir. Kompleksdə həmçinin sahəsi 317,1 kvadrat metr olan kvadrasikl qarajı da inşa edilib. Kompleksdə əyləncəli vaxt keçirmək istəyən turistlər ekoloji cəhətdən təmiz nəqliyyat vasitəsi olan kvadrasikllarla bu çətin relyefli ərazidə tura qoşula biləcəklər. Bundan əlavə, Palçıq vulkanları turizm kompleksinin ərazisində turistlərin rahat gediş-gəlişini təmin etmək üçün avtodayanacaq salınıb.